Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizin için səhər yeməyinə və ya atıştırmalıq, yulaflı çörək hazırlayırıq. Bunun üçün bizə yulaf, kefir, kəpək, yumurta, vanilin, qabartma tozu, şəkəri əvəz eləyən toz daha doğrusu. Gördüyünüz kimi buğda kəpəyindən və yulafdan, Gerkules adlanan yulafdan istifadə edirik. Bu isə qış üçün hazırladığımız əriklərdir. Dondurucudan çıxardıram və içinin tumlarını çıxardıram. Bu çörəklərin içinə meyvə qatsanız daha şirinə əlavə etmək lazım deyil. Və günün hər hansı bir vaxtı acıdıqda, məsələn, bununla bir buterbrod eləyib yiyə bilərsiniz. O sizin diyetinizi pozmaz. Bir stəkan yulaf, bir stəkan kəpək, buğda kəpəyi və 2 yumurta qırıram bura. Ağlı, sarılı bir yerdə. Daha sonra üzərinə bir stəkan kefir və ya bir stəkan qatığı əlavə edirsiniz. Və bunu yaxşıca qarışdırırıq. Bir çimdik duz halallığı üçün qarışdırdıqdan sonra üzərinə bir paket stevia tökürəm mən, yəni şəkəri əvəz eləyən bir tozdur və dondurucudan çıxartdığım ərikləri qəşəcə qarışdırıram. Xəmrimiz belə yumuşaq olur, axıcı olur. Lakin bir 15-20 dəqiqə qalsa bu xəmir bərkiyəcək. Qoyuruq qalsın bir 5-10 dəqiqə. Daha sonra üzərinə qabartma tozu əlavə edirik. Çünki onsuz xəmiriniz yaxşı alınmaz. İçi yaxşı bişməz daha doğrusu. Bir çay qaşığı bura qabartma tozu əlavə edirəm. Sual ola bilər ki, çay sodası əlavə eləmək olar. Əlavə eləmək olar, lakin onda bir azıcık tamı dəyişir və çay sodasının tamını hiss eləyəcəksiniz. Siz onu nə qədər söndürsəniz də yenə də o tam qalır. Ona görə qabartma tozundan istifadə etsəniz daha yaxşı olar. Qəşəcə bunu qarışdırırıq və artıq bir qaşıq yardımı ilə kağız sərilmiş tavanın üstünə yığa bilərik. İndidən sobanızı yandırın, 180 dərəcəyə ayarlayın, qoyun istiləşsin. Və qaşıqla eyni ölçüdə forma vermədən həmin bu çörəklərimizi yığırıq tavamıza. Üzərinə bir az küncüt tökürəm və bıçağı götürüb üzündə cızıqlar eləyirəm. Çünki xəmirimiz köpəcək, qalxacaq, çox köpməsin. Həm içi pişsin, orta hissəsi, həm qıraqları pişsin. Baxın, pişəndən sonra 20 dəqiqə pişdi, hətta 22 dəqiqə pişdi, 18 dərəcədə. Baxın, bu cürə pişdi. Tavadan götürəndə siz onu yumuşaq görəcəksiniz. Çox yumuşaq olur. Onu mütləq bir kağızın üstünə qoyun, ya bir dəsmalın üstünə qoyun, soyusun. Baxın, qopardan da bu cürədir. İndi bu dəqiqə tamına baxsanız, onda bir azacıq kəpəyin acılığını hiss eləyəcəksiniz. Lakin sabaha qalanda o kəpəyin acılığı tamamilə yox olub gedir və həddindən artıq bir ləzzətli çörək alınır. Üzərinə pendir və ya pomidor, xiyarla da buterbrod eləyib yiyə bilərsiniz. Xoşunuz gəldisə bişirin. Like edin, rəylərinizi yazın, abunə olmayanlar abunə olsun və sizə uğurlar arzulayıram. Can sağlığı, ruzu bərəkətiniz bol olsun. Sağ olun, sağlıqla qalın, görüşənə qədər.